Azərbaycanda iqtisadi islahatlar, nailiyyətlər və perspektivlər mövzusunda sonuncu regional ictimai müzakirə Mingəçevirdə keçirilib. Müzakirələrdə Mingəçevir, Yevlax, Ağcabədi, Ağdaş, Bərdə, Göyçay, Kürdəmir, Ucar, Zərdabdan 300-ə yaxın sahibkar və bələdiyyə üzvü iştirak edib. Strateji yol xəritələrinin icrası Aran İqtisadi rayonunun inkişafı üçün də yeni imkanlar yaradır. Bu barədə İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin Mingəçevirdə keçirdiyi regional konfransda ətraflı məlumat verildi. Mingəçevir Şəhər İcra Hakimiyyətinin başçısı Niyazi Bayramov şəhərdə görülən işlər barədə danışarkən Sənaye Parkının tikintisini xüsusi qeyd etdi. Bildirdi ki, Mingəçevir Sənaye Parkı ölkəmizdə yüngül sənayenin inkişafına güclü təkan verəcək, idxaldan asılılığı azaldacaq və əhalinin işlə təmin olunmasında da mühüm rol oynayacaq. Prezidentin İqtisadi Siyasət və Sənaye Məsələləri üzrə Köməkçisi Xidmətinin sektor müdürü Elxan Mikayılov strateji yol xəritələrində qarşıya qoyulmuş vəzifələrin əhalinin rifah halının yaxşılaşmasına, regionların iqtisadi potensialının gücləndirilməsinə, əlverişli biznes mühitinin formalaşdırılmasına, iqtisadi və sosial problemlərin həllinə böyük töhfə verdiyini vurğuladı. Dövlət özəl sektor dialoqunun güclənməsi məqsədi ilə keçirilən ictimai müzakirədə Mingəçevir, Yevlax, Ağcabədi, Ağdaş, Bərdə, Göyçay, Kürdəmir, Ucar, Zərdabdan 300-ə yaxın sahibkar və bələdiyyə üzvü iştirak edib. Bununla da İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzi Azərbaycanda iqtisadi islahatlar, nailiyyətlər və perspektivlər mövzusunda regional ictimai müzakirələri başa çatdırıb. Bu iki növbəti ictimai müzakirələr raundunun son görüşüdür. Bu raund ərzində biz 56 rayonun 2000-dən artıq ictimaiyyəti və sahibkarları ilə görüşmüşük və onların dövlət özəl tərəflaşdığı çərçivəsində ölkədə aparılan iqtisadi islahatlara dair, yol xəritələrinin icrasına dair və digər zəruri iqtisadi əhəmiyyətli, iqtisadi sosial əhəmiyyətli məlumatları çatdırmış. Samir Quliyev, Səmaya Quliyeva, Xəbərlər.